44 günlük vətən müharibəsində Füzulidə döyüşərək şəhadətə ucalmaq alın yazısıymış Vüsalın. Bir arzusu var idi, torpaqlarımızı düşmən tapdağından azad etmək. İlə bu məqsədlə canını vətən uğrunda sipər edərək 30 yaşında şəhidlik zirvəsinə ucaldı. Vüsal Əliyev Məmmədəli oğlu 1991-ci il oktyabrın 2-sində Cəllabadın Komanlı kəndində anadan olub. Hələ orta məktəb illərində fəallığı ilə seçilən Vüsal doğulduğu kənddə böyüyə kiçiyə hər kəsin sevimlisi olub. Azərbaycan ordusunun sərhəd qoşunlarının giziri olan Vüsal Əliyev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb, Vüsal Əliyev oktyabrın 15-də Füzuli döyüşləri zamanı şəhid olub. Vətən müharibəsində ilk günlərindən öz istəyi ilə könüllü olaraq döyüşlərə qatıldı. Baxmayaraq ki, vətən sevgisi onun üçün daha əziz oldu. Gedərək bizləri Allaha əmanət edib vidalaşdı. Solmaz ana deyir ki, Vüsal çox ailə canlı və vətənpərvər biri idi. Bir neçə dəfə əlaqə saxlamışdım. Ancaq bizə ruh verərək qələbə haqqında danışırdı. O deyirdi, ana, qələbə bizim olacaq. Sentyabr ayının 27-si müharibə başlayan ilk gündən oğlum müharibənin ilk günlərində iştirak edib, Xocavənd Füzuli uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Bugün oğlumun ad gününü qeyd edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hansı ki, bu oğulların hesabına 30 il həsrətini çəkdiyim Qarabağ torpağına son qoyan oğullardan biri də bizim uşaq oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allah şəfa versin. Bugün qardaşımın cənnətdəki ilk doğum günüdür. Bilmirəm ona təbrikimi necə çatdırım. Yaşasaydı bugün qardaşımın 30 yaşı olacaqdı. Bugün qardaşımın cənnətdə olan ilk doğum günüdür. Qardaşım haqqında çox söz danışmaq olar. Mən fəxr edirəm ki, elə bir qeyrətli oğulun qardaşıyam. Qardaşım qorxmaz mərd bir igid idi. Sal daim heyətdən seçilirdi. Həm dost kimi, həm bir silahdaş kimi daim fərqlənirdi Sal. Qeyd edək ki, Vüsal Əliyev Füzuli istiqamətində gedən döyüşlərdə son damla qanına qədər vuruşaraq oktyabrın 15-də şəhidlik zirvəsinə ucalıb. Göstərdiyi şücaətə görə ölümündən sonra o, vətən uğrunda, Füzulinin azad olunmasına görə, vətənə xidmətə görə orderi ilə təltif edilib. Cəmilə Nəsirqızı, İlqar Mustafayev, Ayşə Məmmədli, Dünya TV.